Yükünüz hər zaman daşına bilən olsun. 175 yük daşıma və evakuasiya xidməti. O toyuqların saxladıldığı şərait. Kim girsə o toyuq ətindən yeməz. İsti vaxtında belə o adamlar üşüyür. Üz-göz şişir, dəri quruyur, saç tökülür, dilləri ağzında belə şişir. Buna deyirlər ki, Kəybala xanım sindromu el arasında. Hı-hı. Hə, arağın içinə qoyurlar, rəngi dəyişir, o araqdan içirlər. Hə, onu tam bilmirdim, amma dəyiş etmişdim. Mən onu deyirəm ki, əgər araq içmək istəyirsinizsə, gedin eləyin. O ifraz olunur gecə saat 12-dən 2-yə qədər. Onun orqanizmə təsir etməsi üçün insan dərin yuxuda olmalıdır. İndi siz təsəvvür edin, 12-dən 2-yə qədər hormon sintez olunacaq və insan yatmayıb 2-yə qədər ayanır. Nə oldu? Və hələ görməmişəm ki, o əməliyyatlar hamısı indi deməliyəm bunu. Karaciyər sirozuna aparır. Maarifləndirici video ilə qarşınızdayıq. Yəni, biz saçdan ötürü həyatı məhvil eləməyə dəyərli. Salam dostlar, hər vaxtınız xeyir olsun. Sağlam həyat layihəmiz efirdədir. Bugün zob xəstəliklərindən danışacağıq. Hansı növləri var, müalicə üsulları hansılardır, zobun yaranmaması üçün və yaxud da aşağıdırsa onu qaldırmaq üçün, stabil saxlamaq üçün hansı qidalar qəbul etməliyik və s. bu mövzulardan söhbət edəcəyik. Təbii ki, biz həmişə dediyimiz kimi peşəkar mütəxəssisin rəyi ilə. Ona görə də bugün studiyamıza endokrin həkim, cərrah Sadiq Bəbrov dəvət etmişik. Sadiq bəy, xoş gəlmişsiniz bizim layihəyə. Sağlam həyat layihəsində biz hər dəfə bir həkimlə müxtəlif mövzuları müzakirə eləyirik. Ümumiyyətlə, mən araşdırmışam bu zobla bağlı ən yaxşı danışanlardan birisisiniz. Ona görə sizi bu layihədə görmək istədik. Sizə də təşəkkür edirik ki, layihəmizə qatıldınız. Sadiq həkim, ümumiyyətlə bu el arasında zob deyirlər də, yəni biz belə zob eşitmişik. Yəni bəzən də fikirləşirlər ki, bu boğazda nəsə bir şiş olur, şişəndən sonra artıq səndə zob xəstəliyi var. Ümumiyyətlə şiş yaranıbsa zob xəstəliyi var, yoxsa ümumiyyətlə zob xəstəliyi özünü şişsiz də biruzə verə bilər? Zob ümumiyyətlə rus sözüdür. Hı-hı. Rus dövründən, yəni tibbimiz ona bağlı olub uzun müddət. Azərbaycanca ur deyilir. Hı-hı. Şiş də ola bilər, törəmə də ola bilər. Zob nədir? Qalxanvari vəzin normadan ölçülərinin böyüməyi zob adlanır. Hı-hı. Bu quruluş dəyişkənliyi fonunda da ola bilər. Yəni vəz görüntü olaraq böyüyə bilər, düyünlər ola bilər, diffuz böyüyə bilər. Bir də hormonal dəyişikliklə nəticələnən ola bilər. Hamısı ümumiyyətlə zob adlanır. Yəni zob deyəndə qalxanvari vəzin xəstəliklərini nəzərdə tuturuq. Qalxanvari vəzin xəstəliklərinə dediyim kimi quruluş dəyişkənliyi də aid ola bilər, hormonal dəyişikliyi də şamil oluna bilər. Yəni orada heç bir şiş olmasa belə orada problemlər yaranır. Bəli, ola bilər ki, məsələn zəhərli zoblar var, heç görüntü olaraq görünməyə də bilər. Ölçüləri çox balaca olar, məsələn heç bilməzsən, ultrasəs müayinəsində də normal olar, amma hormonlar hormonal dəyişikliyi var. O da zobalar. Amma mütləq orada bir dəyişkənlik baş verir. Sadəcə görüntü olaraq ən çox həkimə müraciət edir kim? Boynunda şişkinlik olan, görür ki, boynumda nəsə şişdi, əli ilə vurur və yaxud güzgüdə görür və həkimə müraciət edir ki, görəsən bu nədir. Amma məsələn, tutaq ki, hansı əlamətlər, ilkin əlamətlər varsa, xəstə özündən bir şübhələnib, o TSH deyirsiniz də, hormonlardır. Onu yoxlamalıdır ki, məsələn, məndə bu xəstəlik varmı yoxsa yox. Bilirsiniz, ilkin olaraq, əgər vəz böyüyübsə, xəstə özü belə hiss eləyir ki, əlinə boynunda nəsə bir törəmə dəyir. Boynunda bir şişkinlik var. Məsələn, böyük zoblar boğulma verə bilər, boğulma şikayətləri ilə müraciət edir. Sonra bəzi adamlar zəhərli zob heç dediyimiz kimi boynunda görünmür, amma bir də görür gözləri çıxır qabağa. Fikirləşir ki, eşidib oradan buradan ki, gözlərində bərəlmə varsa, demək ki, zəhərli zobum var, qoy bir gedim həkimə. Amma ən gözəli nə ilə bilə bilərsən? Müayinə olunarsan, ultrasəs müayinəsi ilə quruluş dəyişkənliyini bilə bilərsiniz. Yəni strukturunda, vəzin strukturunda bir dəyişiklik var yoxsa yoxdur. Yəni diffuz böyümə varmı, xırda düyünlər varmı, yalançı düyünlər varmı, xərçəngə şübhə düyünlər varmı? Hormonal testdə isə vəzin nə dərəcədə işləməyini görə bilirsiniz. O qeyd etdiyiniz kimi TSH hipofizin hormonudur, qalxanvari vəzi requlyovka eləyən. Orada həm qalxanvari vəzin hormonları, həm hipofizin hormonları bərabər yoxlanılaraq bilinir ki, orqanizmdə qalxanvari vəz baxımından hormonal status necədir. Bir də tənbəl zob deyirlər bu. Tənbəl zob işləməyən vəzdir, yəni hormonal çatmamazlığı olan vəz. Şiş olmur orada. Şiş ola bilər. Adətən olur, bəli. Çatmamazlıq fonunda orqanizmin bir
cavab reaksiyasıdır. Qalxanvari vəzi böyüdür ki, çox hormon ifraz eləsin. Halbuki vəz işləmir müxtəlif səbəblər üzrə. Ümumiyyətlə zob müalicə olunmasa hansı fəsadları var? Yəni uzun müddətli məsələlərdən gedir. Yəni bilirsiniz, o baxır hansı prizmadan baxırıq. Tutalım hormonal dəyişikliyi var. Məsələn, bu qeyd etdiyimiz kimi tənbəz zob da ola bilər. Hormonal çatmamazlıq varsa, müalicə olunmasa, bu bədən şişir, əzgin olur xəstə, yorğun olur, metabolik sindrom yaranır. Ümumiyyətlə orqanizmin metabolizmi pozulur. Ürək damar sistemi tərəfdən, mədə bağırsaq sistemi tərəfdən, yəni qəbizlik yaranır. Ürək damar sistemindən bradikardiya yaranır, ürək ritmi düşür. Yəni qalxanvari vəz ümumiyyətlə orqanizmin dirijoru sayılır. Elə bir orqan və sistem yoxdur ki, qalxanvari vəzin hormonları ora təsir etməsin. Təbii ki, onun çatmazlığında digər orqanların funksiyaları da azalır. O elə bir antena rolunu oynayır. Bəli, elə bir stimul verir. Orqanizmin digər orqan və sistemlərinə stimul verir. Məsələn, zəhərli zoblarda isə əksinə ürək döyüntülər çox olur. Mədə bağırsaq traktı sürətlə işləyir. Sinir sistemi həyəcanlı olur, yəni stresli olur. Təbii ki, hər biri nəticə etibarilə gətirib bir fəsada çıxarda bilər. Məsələn, zəhərli zobdan əziyyət çəkən xəstələr var. Heç onlar bilmirlər bunlarda zəhərli zoblar və onlar səhfən kardioloq yanına gedirlər. Artıq ürəklərində problem yaranır. Bəziləri qaraciyər çatmamazlığına qədər gətirib çıxardır. Mədə bağırsaq həkimlərinə gedir qaraciyər sirroz adı ilə. Yoxlanılanda aşkar olunur ki, bu adamda demə zəhərli zob varmış. Neçə vaxtı müalicə almayıb və artıq qaraciyər sıradan çıxıb. Ürək də həmçinin. Ona görə hormonal status pozulubsa, mütləq o düzəldilməlidir. Əks halda çox ciddi fəsadlara, xəstələr var, heç həkimə getmədən krizə düşüb həyatlarını dəyişirlər. Məsələn, toksiki krizlər var. Düzdür, bugün artıq tibbi maariflənmə sağ olun. Sizin kimi o qədər verilişlər var, istəyir televiziya, istəyir radio, istəyir belə YouTube kanallarında. Az da olsa insanlar maariflənir. Yəni, ən azından xəstəliyə, problemə baxış açısı dəyişibdir. Yəni, insanların az da olsa informasiyası var ki, belə bir problem ola bilər, bir gedim özümü araşdırım. Necə olur yaranır ümumiyyətlə zob xəstəliyi, əsasın yaranma səbəbləri məlumdurmu? Bilirsiniz, zob nədən yaranır desək, müxtəlif faktorlar var. Adətən, məsələn, ətraf mühitdə yod balansı pozulandı. Bu, xüsusilə endemik bölgələrə aiddir. Bizim, məsələn, dağlıq, dağətəyi rayonlarda, burada yod çatmazlığı fonunda qalxanvari vəzin funksiyası ətraf mühitdə olan yodu, yoddan qalxanvari vəzin hormonlarını sintez etməkdir. Bunu da hardan alırıq? Qida vasitəsilə, hava vasitəsilə, su vasitəsilə orqanizm alır. Bugün məsələn, Bakıda içdiyimiz suya yodlu su deyək. Yox, Bakı əksinə, məsələn, dağlıq olmayan ərazilərdə yod daha çox olur. Məsələn, Xəzər... Su oradan gəlmir axı bizə. Yox, təbii ki, su əgər biz Qəbələdən alırıqsa, məsələn, Qəbələdə də yod azlığı var. Amma su ilə yodlu duzlar var. Məsələn, su oradan gəlsə də, amma göy-göyərti tutalım Bakı göy-göyərtisi və yaxud başqa bir rayonlardan gəlir və yaxud qidalandığımız ət müxtəlif regionlarda otlamış heyvanların ətləridir. Yəni, istər-istəməz hava ilə belə, məsələn, 4.2% yoluda bilirik. Ən çox göy-göyərtilərdən keçir orqanizmə yod. Bu, bəli, bu da olmasa belə, o qeyd etdiyimiz ki, məsələn, endemik bölgələrdə yodlu duzlardan istifadə eləməklə, müxtəlif yod tərkibli qidalarla qidalanmaqla bu balansı düzəltmək olur. Bəs o yodu alıb suyun içinə içdiyimiz, məsələn, biz 19 litrlik su alırıq, deyə? Bəli, orada 1-2 damcı var onun dozası ilə. Bəli, o da eləmək olar. Bəli, olur, rahatlıqla olur. O şəkildə. Biri bu yod əksikliyindən dediniz qaynaqlı. Yod əksikliyindən var. Əsəb fonunda yaranır, xüsusilə zəhərli zoblar, stres fonunda. Ən çox bu saat ətraf mühitdə şüalanmanın artmağı. Bu xərçəng də zob xəstəliyidir. Məsələn, qalxanvari vəzin xərçəngi də bir zob xəstəliyidir. Həddən artıq cavanlar arasında xərçənglərin sayı artır. Məsələn, xəstə gəlir 16 yaş, 18 yaş, 20 yaş. Baxırsan, soruşursan, valideynlərində heç birində zob yoxdur. Nə ana tərəfdə, nə ata tərəfdə. Anamnez toplayırsan, sorğu-sual edirsən, valideynlər də qeyd edir ki, bu uşaq telefonla yatır, telefonla durur. Həqiqətən də, məsələn, mən şəxsən öz praktikama əsaslanıb deyirəm. Baxın, telefon nə vaxtdan var? Məsələn, 95-ci ildən 96-cı ildə burada var ilk çıxan telefon. Amma o vaxt hər adamda yox idi. Amma son 10-15 ildə bu kütləvi yayılıb. 20 il uşaq, bəli, heç 20 il də deyil. İndi siz təsəvvür edin, anadan olan 15 il bundan qabaq, anadan olan uşaqda artıq yemir deyənə valideynlər telefon verir. Bu uşaq təsəvvür edin, anadan olandan şualanır. Şualanma da nəyə deyilir? Qalxanvari vəz ətraf mühitin şualanmasına ən tez cavab verən orqandır. Adicə şua belə qalxanvari vəzin funksiyasını, quruluş dəyişkənliyini poza bilir.
Siz təsəvvür edin, mobil telefonları uşaq tutur qulağına, səhərdən və yaxud əlində oynayır, səhərdən axşama qədər. Bu, təbii ki, bu şüa onkoloji xəstəliklərin yaranmağına səbəb olur. Sizdə elə bir statistika varmı? Məsələn, son dövrdə özünüzdə bir analiz eləmişsiniz. Siz hər halda 30 elə yaxındır bir və yaxud bir 30-dan çoxdur həkimliyinə məşğulsunuz. Siz özünüzdə bir analiz eləmişsinizmi ki, son dövrdəki bu rəqəmləri müqayisə eləmişsinizmi? Əlbəttə. Məsələn, biz həkimlik fəaliyyətinə təzə başlayanda zob xəstəliklərinin 40 yaşından 45 yaşından sonra daha çox rast gəlinir. Yəni o xəstələr olurdu əksər xəstələrimiz. Amma indi körpə uşaqlarda belə zob var. Yeni yetmələrdə belə zob var. Zob olsa dərd yaradır. Böyüməsi olsa, hormonal dəyişikliyi olsa. Xırda düyünlər əhalinin kütləvi ultrasəs müayinəsindən keçirsək 60-70%-ində var. Yəni 10 adamın 6-sında, 7-sində düyün var. Əgər UZI-dən keçirsək. Amma bu düyünlər qorxuludur mu? Deyil. 100 düyünün yalnız 5-inin xərçəngə keçmə təhlükəsi var. Amma bu da böyük. Bəli, gənc adamlarda xərçənglərin, mikro xərçənglərin belə geniş yayılmağına başqa bir səbəb tapa bilmirsən. Yəni bunun araşdırma ilə sübut olunub ki, şüalanma xərçəngi yaradır. Şüalanma xərçəng yaradır bu 100%. Bu araşdırmalarla da sübut olunub. Məsələn, Çernobil atom stansiyası partlayandan sonra və yaxud Yaponiyada atom bombası partladılandan sonra hətta o ərazilərə 100 kilometrlərlə yaxın ərazilərdə yaşamış adamlarda qalxanvari vəzin xərçəngi sürətlə artmağa başladı. Yəni bu artıq elmi şəkildə bəli, sübut, sübut olunmuş bir şeydir. Sadəcə bəzi adamlar deyirlər ki, hələ telefon sübut olunmayıb ki, şey eləyir, xərçəng yaradır yoxsa. Əlbəttə ki, sübut olunmayıb deyənə mən inanıram ki, mənə belə necə ki COVID oldu, düzdür? Əsrin bəlası oldu. Milyonlarla insan həyatını dəyişdi balaca bir infeksiyadan və peyvəndlər vuruldu və şükür Allaha ki, indi o modifikasiya olunub, formasını dəyişir. Amma yenə də var COVID. Amma sadəcə ölümcül təsir etmir. Yavaş, nə bilirik 5 ildən, 10 ildən sonra bu telefonun acı həyatını yaşamayacaq. Mənə elə gəlir ki, bir həkim kimi, biz tək biz yox, bütün planet. Bütün planet bu telefonun, qardaş, acı nəticəsindən üzbəüz olacaq. Xüsusilə ən acınacaq odur ki, bizim övladlarımız. Bir dənə heç statistikaya baxında, bu telefonu icad eləyənlər var ha. Dünyanın ən varlı insanları. Onların hansının mobil telefonu var? Bəm onların mobil telefon almaq imkanları yoxdur. Mobil telefonları icad eləyiblər. Bir statistika ilə maraqlanmısınız. Onların nə özlərində, nə övladları mobil telefonlardan istifadə etmirlər. Hə, bu yeni informasiya oldu mənim üçün. Araşdırmaya baxın, heç birində istifadə yoxdur. Mobil telefonlarını istifadə eləyən belə adamlar tutulur əllərində. Niyə? Yaxşı sözlər tutsunlar da. Və təbii ki, müxtəlif sahə ixtisasına malik insanlar bunu bilməyə bilər. Və mobil telefon bizim həyatımızın bir hissəsi. İstəyir mən həkim olum, istəyir hakim olsun, istəyir... Yəni, hər kəsdə bir mobil telefon var. Onsuz həqiqətən həyat mümkün deyil bugün. Nəyə görə? Mümkün deyə, yəni dədələrimiz, babalarımız telefonsuz yaşayıblar. Nə olub? Heç bir şey olmayıb. Sadəcə, məsələn, onlar o vaxt bir işlə məşğul idi. Biz mobil telefonların sayəsində bir insan bir neçə işi idarə eləyə bilir. Eyni anda müxtəlif işləri apara bilir. Həyat mürəkkəbləşib, tələbat çoxalıb və təbii ki, burada bizim ilk növbədə köməkçimiz mobil telefonlardır. Adicə epidemiya olur, uşaqlar mobil telefonlarla onlayn dərs keçilir və yaxud işlər bağlanılır. Onlayn. Yəni, sizin məsləhətiniz odur ki, müxtəlif saatlarda, yəni bu... Valla, mənim məsləhətim odur ki, mobil telefonlardan... Bəli, mən şəxsən öz uşaqlarıma qadağa qoymuşam, qoymuram. Özüm də telefonla danışanda, ya maşında keçirdirəm maşına və yaxud əlimdə olanda diktafona qoyuram. Bəzən dostlarım mənə deyirlər ki, nə danışırsan başqasını eşitsinlər, deyirəm eşitsinlər də. Heç olmasa mənim sağlamlığıma maksimum mənfi az təsir eləsin. Qoyuram və yaxud o şunurlu kabelli naushniklərdən istifadə etmək. Bəs, mən bunu bəs qidalanma təsir eləyir. Əlbəttə. Bəli, bəli, bu da çox gözəl vurğuladınız. Qidalanma. Bu saat biz nə ilə qidalanırıq? Süni qidalarla qidalanırıq. Bəli, broiler toyuğu. Broiler toyuğu. Bax qardaş, hamımız kənddə böyümüş adamlarıq da. Cüzə çıxır çolpa yarım kilo çəki yığmağına görə dənin də verirsən, 4-5 ay lazımdır. Ən azı 5-6 aydan sonra yarım kilo olur. Amma indi 20 günə, 30 günə toyuq, yumurtadan çıxmış toyuq 2 kilo, 3 kilo ət verir. Bu nə deməkdir? Hormonaldır da. Yediyimiz qidalar... 2 gündür bildiyimə görə o kəsim vaxtına 20 günə, 30 günə, məsələn bizdə bağda, mərdəkanda qonşularımız var, kilo yarım, 2 kilo gətirir. İnanın ki, təsadüfən bir dəfə girmişəm onları saxlayan yerə,
O iy hələ də illərdir mənim burnumdan gedmir. Siz, mən inanıram ki, o toyuqların saxladıldığı şərait, kim girsə o toyuq ətindən yeməz. O qidalar, görün tərkiblərində nələr var ki, bu hormonaldır da, bunlar bu qədər böyüyür. Hə, indi bunun orqanizmə təsiri var mı, yoxmu? Yəni, o sahə ilə məşğul olan insanları da qınamıram. Əhali artır, tələbat artır. Hə, bunu, məsələn, həyətdə hamı saxlamaqla mümkün deyil axı. Yəni, toyuğun əti ardısı 50 manat olar. Əlbəttə. Təkcə kənddən olsun. Bəli. Yəni, bunların hamısı təbii ki, faktorlar var. Amma çalışmalıyıq, maksimum ziyanlı adətlərdən uzaq duraq. Sigaret çəkmək, bu limfa drenaj deyirik. Autoimmun proseslərin atmağına səbəb gəlib, xaşmotan yaranmağına. Spirtli içkilər, bunlar hamısı qalxanvari vəzin xəstəliklərinin yaranmağına səbəb. O demək deyir, hər araq içəndə spirtli içki qəbul edən hamısında zob var? Yox, deyil. Sadəcə, baxırlar ki, statistik göstəricilərə əsasən, bunlar, bu insanlarda daha çox rast gəlir. Bəs yuxu rejiminin pozulması necə? Məsələn, gecə yuxusu bildiyimizə görə biz əvvəl telefonun, kompüterin olmadığı dövrlərdə 10-da 11-də yıxılıb yatardıq. Bəli, İndi 2-3 olur, insanlar yatmır. Telefonlanda qurcalanır yatağın içərisində. Yəni, bu yuxusuzluq da səbəb olur mu? Əlbəttə, əlbəttə. Baxın, elə hormonlar var ki, məsələn, boy hormonu götürək. Boy hormonu yetkinlik yaşına qədər onun işi orqanizmin böyüməyinə şərait yaradır. Orqanizm skelet əzələ formalaşır, insan böyüyür, istəyir qadın oldu, istəyir kişi oldu. Yetkinlik yaşından sonra o funksiyasını dəyişir. Onun funksiyası maddələr mübadiləsini tənzimləməkdir. O ifraz olunur gecə saat 12-dən 2-yə qədər. Yəni, o ifraz onun orqanizmə təsir etməsi üçün insan dərin yuxuda olmalıdır. Həmin vaxtı. Bəli. Və qaranlıq otaqda olmalıdır. Qaranlıq yatsın, fərqi yoxdur. Yatmış vəziyyətdə olmalıdır. İndi siz təsəvvür edin, 12-dən 2-yə qədər hormon sintez olunacaq və insan yatmayıb 2-yə qədər ayanıq. Nə oldu? Hər bir insan gecə yatmalıdır. 11-dən sonra insan lap 5-də dursun, 6-da dursun. Amma o gecə yuxusunun çox böyük önəmi var. Statistik, bax, məlumatlara əsaslanıb deyirik. Təbii ki, elə peşələr var ki, insanlar gündüz yatırlar, gecə simində olurlar da, oyaq olurlar. İşdə olurlar. Mühafizəçilər falan. Bu adamlarda xəstəliklərin sayı daha çoxdur. Nəinki gecə yatanlara nisbətən. Bunlar hamısı sinir sistemin oyanıqlığı ilə əlaqədar. Gecə oyaq qalır, istər-istəməz gündüz bu adamın ailəsində işi var, bazarlığı var, uşaqların dərsi var və s. ilaxıra kifayət qədər yuxu ala bilmir. Yə, orqanizm dincəlmir. Bax, bunlar hamısı təsir edir. Qalxanvari vəzin xərsistəliklərinin də bəzi növləri yuxusuzluğa gətirib çıxardır. Məsələn, zəhərli zoblar həyacanlıq yuxusuzluğa gətirib çıxardır. Bunlar bir-birinə zəncirvari bağlıdırlar. Hamısının bir-birinə təsiri var. Ümumiyyətlə, qalxanvari vəzidə hər hansı bir xəstəlik stresə, panik ataka və yaxud da hər hansı bir psixoloji pozğunluğa gətirib çıxarır. Əlbəttə, xüsusilə zəhərli zoblar. Zəhərli zoblar, yəni toksiki zoblar, hormonlar bədəndə artıqca, bu bax panik ataklara da, həyəcanlığa da, stresə də gətirib çıxarır. Çatmamazlıq isə əksinə. İnsan sönür, ləbil olur. Buna deyirlər ki, Keybala xanım sindromu el arasında. Heç bir iş görmək istəmir. Yayın isti vaxtında belə adamlar üşüyür, üz-göz şişir, dəri quruyur, saç tökülür, dilləri ağzında belə şişir, dillərin kənarında dişlərinin izi qalır. Yəni, bunlar bütün günü yatmaq istəyir. Yuxu yox deyə, sadəcə yerindən tərpənmək istəmir, heç bir iş görmək istəmir. Bax, bu hormonal çatmamazlığın yaratdığı şikayətdir. Bəs bu zobun xalq təbabəti ilə sağalmasına münasibətiniz necədir? Məsələn, mən işitmişəm ki, qozu göyrəyində yığanda, onun qaynadırsan, həm suyunu içirsən göyrəyində, qozda o tam kəl qoz. Sonra qurbağanı işitmişəm ki, qurbağanı dərin üzərinə qoyursan. Şüütü, məsələn, hər gün şüüt yemək haqqında işitmişəm. Bunlar haqqında necədir? İndi deyərsiniz ki, həkim deyənə pis deyir. Amma baxın, götürək qozun pərdəsi. Qozun tərkibində yod var. Yod daha çoxdur digər meyvələrə nisbətən. Məsələn, almanın tumunda çoxdur. Almanın tumun çeynəsini utsan, hər gün gündəlik yod rasionunu qəbul etmiş olursun. Mən o pərdəni deyir, eləmək istəyən, xüsusilə xanımlar gəlir, deyirəm, əgər siz araq içmək istəyirsinizsə, eləyin. Yəni, onun yerinə yod tərkibli istənilən qida ilə qidalansan da o, məcbur deyil ki, o qozun pərdəsini arağa eləyəsən, onun rəngi çıxa, onu içəsən. Elə də o, arağa eləyirlər. Hə, arağın içinə qoyurlar, rəngi dəyişir, o araqdan içirlər. Hə, onu tam bilmirdim, amma eşitmişdim. Mən onu deyirəm ki, əgər araq içmək istəyirsinizsə, gedin eləyin. Amma ki, bədəndə yod
çatmamazlığının səbəbini oyla başqa şeylərlə aradan qaldırmaq olar. Ümumiyyətlə vəz niyə böyüyür? Yod çatmamazlığı. Yəni yodu təmin edəndə artıq düzələr. Bəli, düzələ bilər, bəli. Əgər yod çatmamazlığına görə böyüyübsə, təbii ki, yod balansı düzələndə o yatır. Məsələn, bu aptekdən aldığımız yod o yod. Bəli, yodlu preparatlar var. İndi adlarını demirəm, reklam xarakteri daşıyır. Yodun özü var, yodun özü. O yod suya damızdırılır. Onu damızdırmaq olar mı? Suya? Olar, olar. Suya damızdır. Çox çənəbur məriyəzə yani. Artıq yod orqanizmə sidiklə atılır. Atılır. Bəli. Yodlu duzlardan acizə istifadə edin. Yodlu duzlar yemək pişəndən sonra səpilsin. Əvvəl pişirəndə onun yod tərkibi uçur. Bəzən xəstələrimiz deyir ki, Naxçıvan duzu, Naxçıvan duzunda yod. Yodlu duz xüsusi yodlaşdırılmışdır. Xüsusi yerlərdə yod vurulur, bəli. Və onlarla qidalanın kifayət qədər yod qəbul etmiş olursunuz. Təbiətdə bir yod ümumiyyətlə nə dərəcədədir? Yəni boldur. Ən çox dəniz məhsullarında. Boldur ümumiyyətlə yod, yoxsa xüsusi bir yerdən çıxırmı duz kimi, yoxsa elə hansı qidanın tərkibində bu, olur? Bu torpaqdadır, süzülür, gedir və ona görə deyirlər dağlıq, dağ ətəyi rayonlarda yod çatmamazlığı. Və bu apteklərdə satılanlar nədir? Kimyəvi üsulla. Kimyəvi üsulla əldə olunur. D vitamini kimi eyni qaydada. D vitamini də kimyəvi üsulla əldə olunur. Eyni qaydada alınıb da. Yəni təbiətin verdiyi yod deyil də. Yox, deyil, təbii ki, deyil. Amma əvəz eləyirmi onu? Əvəz eləyir, əlbəttə əvəz eləyir. Qidalardan alsaq daha yaxşı olar. Bəli, mən ümumiyyətlə təbii qidalarla qidalanmaq, yəni rəngarəng çeşidlə qidalansaq, hər bir qidanın tərkibində var, orqanizm özünə lazım olanı götürür. Bir də o Türkiyə çarı ilə qurbağa televiziyada da görürük. Həqiqətən indi ziyalıyıq da biz. Bizim bugün çatmamazlığımız nədən ibarətdir? Mən o insanları da qınamıram. İnsandır, savadsız adamdır. Baxır televizora, görür ki, filankəs getdi, qurbağa qoydu, o adam da özünü reklam eləyir və sağaldı. Bu tam absurd bir şeydir. Məsələn, qalxanvari vəzin xəstəlikləri var ki, heç əl vurmada 30% halda ölçüdə balacaq. Öz-özünə sağalır. Öz-özünə sağalır. İmmunitet güclənir. Bəli, immunitet güclənir, orqanizm öz-özünə mübarizə aparır. Ya bunu qurbağa eləmir ki. Orqanizm özü eləyir. Və o qurbağa ilə ölçü balacalaşanlar da sırf həmin o immunitetin inamın üzərinə düşür. Sadəcə buna nəzarət olmalıdır. Durub hər bir adam özün reklam eləsə, axı insanların həyata baxış açısı da fərqlidir. O deyirləri rənglərdə zövqlər dartışılmaz, yəni mübahisə edilməz. Birinə qırmızı rəng xoş gəlir, birinə göy rəng xoş gəlir. Birinə bir həkimin danışmağı xoş gəlir, birinə tamamilə başqa həkimin. Bu insanlar, amma bu şeylər ki, elmi sübut olunmayıbdır. Bunları ümumiyyətlə efirə çıxartmağa qadağa qoymaq lazımdır. Və efirə çıxardanlar cəzalandırılmalıdır ki, bu şeylər olmasın. Hansı bir qurbağa ilə sən xərçəng sağalda bilərsən, hansı bir qurbağa ilə o qədər xəstə gəlir, xəstələr var, şizofreniya qədər gəlir çıxırlar. Qurbağa ölür boynunda, qorxur, artıq gedir şizofreniya olur. O qədər rastlaşırıq. Bir qurbağadan 800 manat, 1000 manat pullar alırlar xəstələrdən. Seanslar, əgər qurbağa ilə zob əməliyyat və yaxud müalicə olunarsa, dünyada elə qurbağa fabrikalar açarlar da. Nə edirlər elmə bu qədər müalicə? Bu özlə deyəsən bizim ancaq şərqdədir, Azərbaycanda falan yerlərdədir. Yəni, Avropada belə bir şey yox, var mı? Yox, təbii ki, Avropada belə şey rast gələ bilməzsə, mümkün deyil. Avropa yox, Asiyadadır rast gələ. Mən güman edirəm ki, bu ancaq Azərbaycanda tapar. Bir də o, mən şeyə baxmışdım, o Şükrü Saracaoğludur da yəsən. Ha? O zob xəstəliyinə qarşı şüyüd... Bilirsiniz, yod var tərkibində. Şüyüd ümumiyyətlə göy-göyərti. Baxın, orqanizmə ən çox yod göy-göyərtidən keçir. Ən çox göy 56%. Aydı. Göy-göyərtidən. 36% ətdən alırıq. 4% havadan alırıq, 4% sudan alırıq. İçdiyimiz suda, tutalım, yod yoxdursa da, bu bizim orqanizmimizə elə bir böyük təsir eləmir. Əgər biz yodla zəngin ərazilərdə yetişdirilmiş göy-göyərti ilə qidalanırıqsa, bu bizə kifayət edir. Var, Bakıda Bakı göy-göyərtisi elədir. Bakı göy-göyərtisi yodla zənginləşmiş. Yodla zənginləşmişdir. Yəni, buna görə ay yodlu su, adicə suyumuzu istifadə edirik, eləyək. Yenə də bilin, su ilə qəbul etdiyimiz yod 4,2%. Bunu hava ilə də qəbul edirik. Adidə dəniz kənarında havalı alırıq, həmin yodu biz qəbul edirik. Ən çox göy-göyərti ilə də, şüydün tərkibində var. Ona görə əlbəttə ki, yod çatmamazlığı olan xəstələrdə effekti var. Amma bu zobu sağaldır, bütün zob növlərini sağaldır, yox. Bu, absurd bir fikir. Sadiq həkim, bura qədər biz xəstəliyin yaranma səbəbindən danışdıq, qidalardan danışdıq. Tutaq ki, indi artıq adam xəstələnib. Bunun müalicə üsulları hansılardır, necə müalicə olunur və müalicə olunandan sonra bu zob yenidən qayıdırmı, qayıtmırmı, bu barədə də istəyirəm məlumat verəsiniz. Əlbəttə müalicə olunur. Əksər bir hallarda da müalicə olunur, dərman müalicəsinin. Əgər
yod balansı pozulubsa, yod preparatları verməklə müalicə olunur. Əgər hormonal dəyişikliyi varsa, hormon verməklə müalicə olunur. Əgər zəhərli zobdursa, zəhərli zoba qarşı müalicə eləməklə müalicə olunur. Düzdür, çatmamazlıq varsa, bu xəstə ömrü boyu hormonal dərmandan asılı olur. Hormonun orqanizminə lazım olan dərəcədə, dozada qəbul edildiyi sürəcə heç bir problem yaranmır digər orqan və sistemlər tərəfdən də. Amma zəhərli zoba qarşı dərmanlar verilir. Bunu 6 ay, 1 ildən artıq vermək məsləhət deyil. Çünki bu çox verilərsə, qanda, qara ciyərdə başqa problemlər yaranır. Əgər 6 ay, 1 il ərzində müalicə tabi olmursa, o xəstə göndərilməlidir cərrahi əməliyyata. Cərrahi əməliyyat riski varsa, ölüm riski varsa, radioaktiv yoda. Amma müalicəsi yoxdur, var. Hər növünün var. Xərçənginin belə var. Əməliyyat edirsən, xəstənin canı qutarır, rahat yaşayır ömrünün sonuna qədər komfortla. Bir problem yoxdur. Təbii ki, böyük bir elə növləri var ki, o 1% təşkil edir. O biraz risklidir. İnsan həyatı çox qısa olur. Amma tanınan növ xərçənglər belə vaxtında əməliyyat olunarsa, təbii ki, heç bir problem yoxdur. Heç bir problem yoxdur. Baxın, insanlar üçün maraqlıdır. Siz əməliyyatlar edirsiniz də, əməliyyat nə qədər çəkir, sağalması necə çəkir? Burada məsələn insanlar boğazlarını yarırlar, orada iz qalmağından biraz da xüsusən xanımların kompleksləri olur. Bu yeni əməliyyat üsulları var mı? Mən bildiyimə görə yeni sizdə bir videonuza baxmışam, qoltuq altından bir girib zobu əməliyyat edirdiniz. Bilirsiniz, necə ki cərrahiyyənin hər sahəsində müasirlik var, qalxanvari vəzdə də var. Qoltuq altından dediyiniz kimi də var, ağız içindən də var, döş altından da var. Bunlar hamısı, mən məsələn dünyanın bir çox yerlərində bu konfranslarda olmuşam, hətta meyitlər üzərində əməliyyatları digital etmişik, sertifikat da almışıq. Bir cərrah kimi mənim bu işə yanaşmamı bilmək istəyirsinizsə, bilirsiniz əvvəllər belə bir taktika vardı. Məsələn, 1 santimetr düyünlər əməliyyat olurdu. Mən tələbə vaxtı yadımdadır, müəllimlərim 1 santimetr düyün varsa əməliyyat edirlər. Amma bugün dünyanın baxışı dəyişib. 3-4 santimetrdən balaca düyünlər xoş xəstəlikcə əməliyyat olunmur. Gözləyirsiniz. Bəli. Qol altından, kontrolda olur da. Yəni. Qol altından girdin, ağız içi girdin, böyük zoblar travmatikdir. Və bugün tendensiya dəyişib. Tutalım ki, əvvəllər profilaktik nöqtəyi nəzərdən əməliyyatlar daha çox təşkil edirsə, tutalım 100 qalxanvari və üzərində əməliyyat olursa, onun 95-i, 98-i mən deyərdim ki, profilaktik nöqtəyi nəzərdən əməliyyat olurdusa, bu gələcəkdə xərçəngə keçməz. Amma bugün xərçəngdən əməliyyat elədiyimiz xəstələrin sayı 60-70% keçib. Xərçəng əməliyyatlarında da qol altından gir, ağız içi radikal əməliyyat etmək mümkün deyil. Həm maliyyə baxımından çox baha başa gəlir. İndi bəzən bunu reklam eləyən həkimlərimiz var. Mən indi orada demirəm. Mən hələ reklam xarakterli, o icra olunan əməliyyatların, o əməliyyatları kimə icra edirlər? Məsələn, ilk dəfə Koreyada yaranıb da. Məsələn, orada belə bir şey var. Bakirə, əgər birinin boynunda kəsik varsa, bu bakirə deyil. Onlarda belə bir tendensiya var. Ona görə onlar bu yollara əl atırlar ki, bu insanlar kənardan baxanda bilinməsin. Hamımızın boynunda bir təbii qırış vardı. Allah Taala bizə o qırışdan kəsik eləyib, nə boyda zob istəyirsən çıxardandan sonra da o qırış kimi görünür, bilinmir. Yəni buna görə qol altından, döş altından, ağız içindən girməyə ehtiyac varmı? Yoxdur. Və hələ görməmişəm ki, o əməliyyatlar hamısı, indi deməliyəm bunu, Türkiyədə də belədir, hər yerdə. Reklam xarakterlidir və inanın ki, o adamlar, əməliyyat olunan adamlar eksperiment aparılıb üzərində. Yaşlı adam, heç onu maraqlı da deyil ki, bunun ağzından gir, əməliyyat elə, kəs. Yəni, o adama necə başa salsan, elə də gedir. Sadəcə reklam xarakterli ki, bu əməliyyat icra oluna bilir, olsun. Lap yaxşı. Amma radikal əməliyyat üçün ən gözəli açıq üsulla, onun da üsulları var, liqaşırlar var, daha balaca kəsikdən, minimal kəsiklərdən daha böyük işlər görməyə şərait yaradır. Səs təli monitoru var, siniri qorumaqla. Əlbəttə ki, müasirlik var. Və bugün dünyada zob əməliyyatı dünyadan geri qalmır. Mən deyərdim ki, hələ bəlkə də üstələyir. Çünki bizdə daha ağır patologiyalarla üzləşirik. Hə, o ki, qaldı sahadına deyirsiniz. Bəzən xəstələr gəlir bizə. Mənim, məsələn, anam əməliyyat olub, 5 saat əməliyyatı çəkib, çox ağır çəkib. Soruşursan ki, kim eləyib? Deyir ki, məsələn, filan cərrah. Bilirsən ki, o ümumi cərrahdır da. Yəni, bu sahədə profesional deyil. Normalda yarım saat, 1 saat çəkir. Əgər profesional cərrah icra edirsə bu əməliyyat. Hə, ağır əməliyyatlar ola bilər, xərçənglər ola bilər, limfa disseksiyalar ola bilər. Bunlar 2 saat, 3 saat, 4 saat çəkə bilər. Amma əgər heç nədən, heç bir problem yoxdursa, adi zob 4-5 saat çəkirsə,
demək ki, o cərrah yerində deyil. Yəni, o cərrah bu sahədə professional deyil və o xəstəliyin ağırlığı demək deyil, o əməliyyatın ağır keçməsi demək deyil. O cərrahın işi bacarmamaq deməkdir. Fəsadlar ola bilər. Məsələn, tutaq ki, çox adam düşünür ki, zob xəstəliyindən sonra səs tellərinə zədələnə bilər, səsini itirə bilər. Əlbəttə, qalxanvari vəz ümumiyyətlə boyunda yerləşir. Boyun da öz anatomik quruluşuna görə orqanizmdə ən mürəkkəb nahiyyədir. Siz təsəvvür edin, balaca bir nahiyyədə əməliyyat zamanı səs teli də zədələnə bilər, səs bata bilər. İki tərəfli sinir zədələnsə, tənəffüs çatmamazlığı olar. Həyatı göstərişlə xəstəyə traxostomik boru qoymalı olarsa. Yemək borusu zədələnə bilər, nəfəs borusu zədələnə bilər. Magistral damarlar, yəni beynə gedən arteriya, beyindən gələn venalar, bütün mərkəzi sinirlər zədələnə bilər, yemək borusu zədələnə bilər. Əlbəttə ki, bu cərrahdan xüsusi professionallıq tələb edir. Sadiq həkim, çox sağ olun, çox təşəkkür edirik. Çox maraqlı informasiyalar verdiniz bizə də. Tamaşaçılar üçün də çox maraqlı oldu. Əziz dostlar, videomuzu bəyənin, paylaşın ki, daha çox insan bu videodan məlumatlı olsun. İzlədiyiniz üçün təşəkkürlər, həkim sizə də gəldiyiniz üçün təşəkkür edirəm. Çox sağ olun, mən də sizə dəvətinizə görə, belə maarifləndirici verilişlərlə xalqı maarifləndirdiyinizə görə minnətdarlığımı bildirirəm. Təşəkkürlər. Karaciyər sirozuna aparır. Maarifləndirici video ilə qarşınızdayıq. Yəni, bir saçdan ötürü həyatı məhv eləməyə dəyərmi?